Səs gedir orada. Səsə bax. Onda başlayaq da. Все, davay, çox sağ ol. 3, 2, 1, başladıq. Qrafon online'da. Apple'ın 9 sentyabr tarixində təqdim etdiyi yeni device'lar haqqında olan videolardan ikincisidir. Keçən videoda mən iPhone 17 və iPhone Air haqqında daha ətraflı, çox zəngin məlumat verdim. Video xoşunuza gəlirmi, yoxsa yox? Gəlin bu barədə kommentlərdə öz fikirlərinizi bildirin. Bu videonu elə indidən like edirsiniz. Mən inanıram ki, bu video sizin xoşunuza gələcək və kanala abunə olmadan bu videonu izləyənlər varsa, onlara ilk öncə təşəkkür edirəm. İkinci isə bu videoya baxaraq abunə olsunlar kanala. Çünki kanala abunə olub qrafonu irəli aparmaq lazımdır. Bu günləri isə 9 sentyabr tarixində Apple'ın göstərdiyi daha bir yeni smartfonlar haqqında məlumat verəcəm. Daha doğrusu Apple'ın şedevr haqqında məlumat verəcəm. iPhone 17 Pro haqqında. İndi isə hər birinizə xoş izləmələr. Yeyib içməyə yanınızda nəysə varsa, mən başladım. iPhone 7 korpusu tam alüminium külçədən yonulub. Titan isə Pro modellərində daha istifadə olunmayacaq. İlk monoblok iPhone eyni zamanda istiliyin effektiv yayılmasına kömək edəcək. Plato da alüminiumdandır. Kamera bloku və şəbəkə antenləri burada yerləşdirilib. Daxildə A19 Pro çipi və yeni soyutma kamerası yerləşdirilib. Açar və xırda pullar artıq smartfon ekranı üçün qorxulu deyil. Dizayn və güc əladır. Apple smartfon daxilində realizə olunmuş sulu buxarlama kamerasından istifadə edib. Bu buxarlama kamerası lazerlə alüminium korpusa yapışdırılıb. Belə bir sendviç istiliyin 20 dəfə titandan daha çox yayılmasına kömək edəcək. 3 rəng palitrasındadır: Refine Silver, Deep Blue və Cosmic Orange. Bəs qara rəng hanı? Qara iPhone hanı? Konservatorların beyni artıq error verir. Elə bir il olmayıb ki, Apple qara Pro versiya iPhone-lar təqdim etməsin. Hanı qara iPhone? Hanı qara iPhone? iPhone 17 Pro seriyasında smartfonun əsas komponentləri kamera blokunda yerləşdirilib. Bu da akkumulyator üçün daha çox yerin olması ilə əlaqədardır. Bütün dizayn A19 Pro çipinin maksimal işi üçün hazırlanıb. Yeni soyutma sisteminə görə iPhone 17 Pro iPhone 16 Pro-dan 40% daha stabildir. Arxa monoblok korpusda şüşə üçün kəsik yerləşdirilib. Bu da öz növbəsində naqilsiz zərərətka üçün nəzərdə tutulub. Keramik Shield 2 haqqında artıq 100 dəfə məlumat vermişəm. Antiparıltı təbəqə öz yerində. Avtonomluğa gəldikdə isə iPhone 17 Pro tarixdə ən çox zərərətka saxlayan iPhone-lar olacaq. Sınıflar təsdiqləndi. SM versiyalı iPhone 17 Pro-larda daha böyük tutumlu akkumulyatorlar olacaq. Video izləmək üçün əlavə 2 saat. Antiparıltılı displey təbəqəsi açıq günəş şüaları altında ekranda olanların əla oxunmasına səbəb olacaq. Pro Max-da 39 saat, Pro-da isə 33 saat video izləmə imkanları təmin edilir. Frontal kamera bütün 17 seriyalarında olduğu kimi 18 megapikseldir. Arxa tərəfdə hər 3 kamera 48 megapiksellik Fusion kameralardır. Televik 4K zoomludur. 8x-ə qədər keyfiyyəti itirmədən crop oluna bilər. Kamera blokunda yeni nəsil tetra prizmalardan istifadə olunub ki, bu da görüntünün stabilizasiyasını daha da artırır. Fotosensor iPhone 16 Pro-dan 56% daha böyükdür. Sample'lara baxıb özünüz dəyərləndirin. Digital zoom 40x-ə qədər artırılıb. Televik 8 obyektiv ekvivalenti ilə şəkillər çəkə bilir. Daha sonra uzun-uzadı, maraqsız video çəkilişlər haqqında danışıldı. Əlbəttə ki, bütün Apple təqdimatı iPhone 17 Pro seriyasından çəkilib. İnanmırsınızsa özünüz baxın. Qısa desəm, Dolby Vision XDR, 4K 120 FPS, ProRes Log və ASIS. Apple'ın ProRes RAW formatı yeni iPhone-lara gətirilib. Bu kodek sensorun bütün məlumatlarını özündə saxlayır ki, bu da post-production'da videoların işlənməsinə daha geniş imkanlar yaradır. Çəkiliş zamanı bir neçə iPhone-ların senxronlaşdırılması üçün Genlock funksiyasından istifadə olunur. Normal dildə desək, çəkiliş zamanı vaxtın dondurulması effektini əldə etmək mümkündür. Technowoven çixolları ancaq Pro versiyalar üçün olacaq. Şəffaf çixollarda ağ yamaqlar qoyulsa da maraqlı görsənir. Klassik çixollarda isə dəyişənlik ancaq sistem düymələrinin dizaynındadır. Bir də yeni iPhone kəmərləri. Bütün silikon şəffaf və Technowoven çixolları ilə uyğunlaşır. iPhone Pro-nun bütün yeniliklərinə slaytda baxaraq daha çox araşdıra bilərsiniz. iPhone 17 seriyasının bütün modelləri indi minimal 256 GB yaddaş tutumludur. iPhone 17 800 dollardan başlayan qiymətə satılacaq. iPhone 17 faktiki olaraq 100 dollar ucuzlaşıb. iPhone Air 1000 dollardan başlayan qiymətə satılacaq. Terabayt yaddaşlı iPhone Air də olacaq. Pro versiya iPhone 17-lər də bahalaşmayıb. 17 Pro 1100 dollara, 17 Pro Max isə 1200 dollara satılacaq. Unutmayın ki, artıq minimal yaddaş tutumu 256 GB-dır. Bundan başqa 2000 dollara 2 terabaytlı Pro modellər də satılacaq. Avropada isə bu qiymət, ürəyi zəif olanlar baxmasın. Avropada isə bu qiymət 2500 avrodur. Bütün aktual satılacaq iPhone-ların siyahısını siz görə bilərsiniz. iPhone 16i 600 dollara, iPhone 17 800 dollara, Air 1000 dollara, Pro model 1100 dollara satılacaq. Satışlara start verilib. Apple'ın 9 sentyabr tədbirində təqdim etdiyi şedevrindən danışdım. iPhone 17 Pro və Pro Max. Mənim ən xoşuma gələn nədir?
Sizin internetdə bu gündədir, donmalar və kəsilmələr var. Mütləq və mütləq internet provayderinizi dəyişin. Deyəcəksiniz ki, Ayzağ, bütün internet provayderləri eynidir. Start Telekom tam fərqli internet provayderidir. Siz ora zəng edən kimi özünüzə professional dost qazanırsınız. Xoş ünsiyyət, kəsilməz internet və professional texniki servis ancaq və ancaq Start Telekomdadır. Start Telekom dost kimi dost internet provayderi. Biz isə davam edək. Apple'ın 9 sentyabr tədbirində təqdim etdiyi şedevrindən danışdım. iPhone 17 Pro və Pro Max. Mənim ən çox xoşuma gələn və məni ən çox özünə cəlb edən əlbəttə ki, narıncı rəngdə olan iPhone 17 Pro və Pro Max modelləri oldu. Bildiyimiz kimi kameralar dəyişdirildi və eyni zamanda akkumulyator tutumu artırılıb. Daha güclü olub, daha funksional olub. Siz deyin, siz hansı rəngdə iPhone-u, yəni iPhone 17 Pro-nu bəyəndiniz və hansı rəngdə iPhone 17 Pro-nu almaq istərdiniz? Düzdür, Azərbaycanda bu smartfonun qiyməti dəvə qiymətindən olacaq. Əlbəttə ki, Amerikada, yəni ABŞ-da təqdim olunan qiymətə biz Azərbaycanda iPhone ala bilməyəcəyik. Niyə? Bura Azərbaycandır, burada milyarderlər yaşayır. Buna bir şey deyə bilmərəm. Amma mən onu fikirləşirəm ki, narıncı rəngli iPhone 17 Pro və Pro Max modeli bu ilin ən çox satılan iPhone modeli olacaq. Və düşünürəm ki, elə siz də bu modeli seçdiniz. Bəlkə də mən yanılıram. Ola bilsin, səhvim var. Əgər səhvim varsa, öz fikrinizi kommentlərdə yazın. Yazın görüm, hansı rəngdə iPhone Pro modeli sizin xoşunuza gəldi. Gəlin, bu barədə kommentlərdə müzakirə aparaq. Düşünürəm ki, çox möhtəşəm bir video oldu. Çox maraqlı bir video oldu və informativ video oldu. Əgər elə hesab edirsinizsə, mütləq bu videonu like edirsiniz. Komment yazmağı unutmursunuz. Bu videonu abunəsiz izləyənlər isə mütləq qrafona abunə olsunlar ki, qrafon irəli gedə bilsin. Kanalımızda daha çox maraqlı videolar var. Siz bu videolara baxmaqda, videoları like edib komment yazmaqda, ən əsası qrafona abunə olmaqda davam edirsiniz. Mən isə YouTube-da olduğumuz üçün sizinlə sağollaşmıram. Eğlendirir grafon, abunenizi gözleyin. Comment yazdın süper grafona hoş geldin. Grafon eğlendirir grafon, abunenizi